350 qramlıq qabda 13 manat. Salam əleykum əziz Baraka çərəzlərinin izləyiciləri. Baraka məcunlarını yenidən hazırlayırıq. Bitmişdi mağazada bu çərəzlər, quru meyvələr və qarışdırırıq. Belə burada hazırlayırıq. Hazır olanda çəkib paylaşacağıq. Artıq məcunlar hazırdır. Satışa çıxarmışıq. 800 qramlıq qabda 27 manat. 350 qramlıq qabda 13 manat. Tərkibi isə bu barədə danışmışdıq. Təbii bal, gavalı, qoz, kişmiş, balqabaq tumu, əncir, ərik qurusu, fındıq, badam, keşu, sarı kök Dərman deyil. və tahin. Bu sadəcə qida əlavəsidir. Bunu immunitet qaldırmaq üçün, güc yaratmaq üçün və sair kimi gündəlik istifadə üçün çox yararlıdır. Tərkibində olan meyvələrə və çərəzlərə görə çox xeyirli bir vasitədir. Gəlib alın, bu fürsətdən yararlanın.